Para üzücüsümüz Roman Saley Portuqaliyanın Madeira şəhərində keçirilən Avropa açıq çempionatında növbəti medalını qazanıb. O 100 metr məsafəyə sərbəst üsulla üzmədə 3-cü yeri tutub. Bu Saleyin Avropa çempionatında 3-cü medalı olub. Roman 100 metr məsafəyə arxası üstə üzmədə qızıl, eyni məsafəyə kəpənək üsulla üzmədə isə gümüş medala sahib çıxıb. Qeyd edək ki, Azərbaycan yığması turnirdə 4 medal qazanıb.